Salam hörmətli izləyicilər, mən Xalid Quliyev, sizə bugün fizika fənnindən gözəl bir təcrübə nümayiş etdirəcəyəm. Ümid edirəm ki, hər kəs bu təcrübədən gözəl bir şeylər öyrənəcək. Belə deyək, bu təcrübədən öz öyrəndiyi elm içərisinə əlavə edəcək fizika fənnindən və fizika fənnindən sirlərdən birinin yollarının həllinə tapacaq. Buyurun, keçəyin təcrübənin gedişat. Hörmətli izləyicilər, İndi isə sizə mən havadan necə elektrik almaq olar təcrübəsini göstərəcəm. Gördüyünüz bu cihaz vasitəsilə havadan elektrik almaq mümkündürmü? Bu sualın cavabını mən sizə verəcəyəm. Və hal-hazırda cihazda gördüyünüz belə deyək ki, iki düymə var. İki düymədən biri vasitəsilə, yəni on-off düyməsi vasitəsilə mən şey həyata keçirəcəm. İndi isə müşahidə edək. Görək havadan elektrik almaq mümkündür. Gördüyünüz kimi havadan elektrik almaq mümkündür və buna səbəb nədir? İndi səbəbi sizə izah edirəm. Bildiyiniz kimi müsbət yüklər var və mənfi yüklər var və mən burada on-off düyməsini işə salandan sonra, yəni mənbəyə, belə deyək, cihazı mənbəyə qoşandan sonra, yəni 220 voltu mənbəyə qoşandan sonra artıq havada olan belə deyək, müsbət yüklər və mənfi yüklər bir-biri ilə belə deyək, yer dəyişirlər. Yəni bu düyməni, on-off düyməsini işə salandan sonra müsbət yüklər, mənfi yüklər doğru hərəkət edərək burada bir qaz boşalması əmələ gətirir. Yəni, nəticə olaraq onu deyə bilərik ki, havadan elektrik alma prosesi qaz boşalması adlanır. Və qaz boşalması da növlərinə görə müxtəlif növlər var təbii ki və biz bunu gördüyümüz təcrübədə ildırıma bənzətdiyimiz üçün bir də müşahidə edirik. Bənzətdiyimiz üçün həmən bu qaz boşalmasını, qığılcımlı boşalma adlandırır. Bayaq sizə havadan elektrik alma mümkündürmü sualını bir cavab axtarmaq üçün bu təcrübəni nümayiş etdirmişdik. Gördük ki, bu təcrübəni həyata keçirmək mümkün oldu, yəni havadan elektrik almaq oldu. İndi isə sizə mən gördüyünüz bu əlimdəki kağızı bu cihaz vasitəsilə yandırmaq olar, onu nümayiş etdirəcəm. Ona görə hər kəsin diqqəti burada olsun, baxaq görək bu təcrübə həyata keçəcək mi? İndi isə elektriklənən on-off düyməsini basırıq. Gördüyünüz kimi elektrodlar arasında ildırım baş verir, yəni qızılcımlı ildırım. İndi baxaq görək kağız yanacaq mı? Gördüyünüz kimi biz həmən ildırım vasitəsilə kağızı yandırdıq və bu təcrübəmizə həyata keçdik. Təşəkkür edirik dediyim üçün. Hörmətli izləyicilər, videomuzun sonuna gəldik. Ümid edirəm ki, göstərdiyim təcrübəni hər kəs bəyəndi və buradan kanalıma abunə ola bilərsiniz. Buradan isə videolarımı izləyə bilərsiniz. İzləyən hər kəsə təşəkkürümü bildirirəm. Çox sağ olun.